Badamdar qəsəbəsindəki Bulaq restoranında baş verən silahlı insidentdə iştirak etməkdə təqsirləndirilən kriminal aləmdə Astaralı Fuad kimi tanınan Fuad Əsgərov, Ayqam Samir kimi tanınan Samir Allahyarov və digərləri barədə birinci instansiya məhkəməsinin hökmündə verilən şikayət üzrə məhkəmə davam edib. Lentazın məlumatına görə Bakı Apellyasiya məhkəməsində hakim Faiq Qasımovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin vəkilləri çıxış edib. Onların müvəkkilləri barəsində daha yüngül cəza tələb ediblər. Bəhruz Rəfiyevin vəkili Adəm Məmmədov isə vəkili barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Prosesdə Astaralı Fuad vəkilindən sonra çıxış edib. O bildirib ki, bu işdə onun heç bir təqsiri yoxdur. Bilirsiniz, mənə deyirlər hadisədən sonra xəstəxanada niyə adını səhv deyibsən? Müstəntiq versiya edib ki, güya mən istintaqdan yayınmaq istəmişəm. Xeyr, mən ağır halda xəstəxanaya çatdırılanda adımı qəsdən səhv dedim. Çünki vəziyyətim pis idi. Heç kim mənə görə pis vəziyyətə düşməsin deyə demişəm. Gərək insan öləndə kişi kimi ölsün. Qanım təmizdir. Kişi kimi yaşamışam. Kişi kimi də öləcəm. Fuad Əsgərov onu da qeyd edib ki, ittihamda yazılar həqiqəti əks etdirmir. Yazılıb ki, mən kimdənsə pul tələb etmişəm, haqq istəmişəm. Burada oturanların heç birini tanımıram. Görməmişəm, heç kimdən pul tələb etməmişəm. Proses mayın 15-də davam edəcək. Hadisə 2016-cı ilin aprelin 21-də Səbar rayon Badamdar qəsəbəsində yerləşən Bulaq restoranında baş verib. Hadisə zamanı Fuad Əsgərov və Bəhruz Rəfiyev tapancadan açılan atəş nəticəsində yaralanıb. 30 yaşlı Samir Allahyarov isə bıçaqlanıb. Hər iki yaralı Bakıdakı özəl xəstəxanaların birində yerləşdirilib. Polis və prokurorluq orqanlarının əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində paytaxt sakinləri Qasımzadə, Hüseynov, Bəhruz Rəfiyev və digər şəxslər tutulub. Faktla bağlı Bakı Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 29.120-ci qəsdən adam öldürməyə cəhd 221.2.1-ci xuliqanlıq bir qrup şəxs tərəfindən və ya təkrar törədildikdə 182-ci hədə qorxu ilə tələb etmə və 221.3-cü xuliqanlıq silahdan və ya silah qismində istifadə edilən əşyaları tətbiq etməklə törədildikdə maddələri ilə cinayət işi başlandı. Bakı Ağır Cinayət Məhkəməsinin hökmü ilə Tofiq Qaramzadiyə 7 il, Samir Allahyarov, yəni Ayqam Samirə 10 il, Fuad Əsgərov, yəni Astaralı Fuad 8 il, Bəhruz Rəfiyev 4 il, Süleyman Abdullayev 3 il, Müzəffər Cəfərov 4 il, Hüseyn Hüseynov 4 il 6 ay, Murtuza Tağıyev 3 il və Araz Vəliyevə 3 il müddətini azadlıqdan məhrum edilib. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.